Hörmətli izləyicilər, satışa bir 4 otaqlı evimiz çıxıb. Ev Biləcərin yeni massivi deyilən yerdə yerləşir. Hündür kürsülü evdir. Ev tam təmiri təhvil veriləcək. Ev 92, 170, 91 marşrutlarla 100-150 metr məsafədə yerləşir. Bu evin yol hissəsidir. Bu darvazanı, yəni aparıb o başa da qoymaq olar, yəni bu evə qatmaq olar, bu evə qatmaq olar, evin həyətinə qatmaq olar. Qatılsa hardasa 3-10-2 sotun içində olur. Bura yenə içəridə həyət, yəni sahəsidir. Tamet daşlarla döşənir. Darvaza o tərəfə qoyulsa hardasa xeyli həyəti genişlənəcək. Bir evin geniş hissəsini çəkirəm, görünüş hissəsini çəkirəm ətraflı. Hörmətli izləyicilər, buyurun, baxın, sona qədər izləyin. Bəyənin, abunə olun, abunə olan zaman zınqrov işarəsini basın, yeni satışa çıxan evlərdən xəbərdar olun. Kanalımıza daxil olun, Seçalanlaş kanalına. Videolar bölməsində hər qiyməti evlərimiz var. Baxın, bura qaraj hissəsidir. Yəni, burada rigerlər atılıb, ev keyfiyyətli tikilib. 5-20-dən atmaları atılıb taxtalardan. Diqqətlə baxın, fundamenti tökülüb. Betonların, yəni bu daşların altında stəkanlar, betonla stəkanlar vurulub. Möhkəm qalmaqdan ötürü. Ev çox keyfiyyətli tikilib. İndi daxil oluruq evin içinə. Qeyd elədim kimi, yola çox yaxındır. Hər 2 dəqiqəliyə marşruta çıxırsınız. Bura həyət yanını çəkirəm, diqqətlə baxın. Bax, bura ayaqqabı soyunmaq üçün yaxşıdır, əlverişlidir. Hətta qapı bura qoyub, əlavə qapı da qoymaq olar, plastik qapı ilə. İndi giririk içəri. Bura dəhliz hissəsidir. Dəhlizdən girən kimi sağ tərəfdə bir geniş bir mətbəxi var. Mətbəxi hardasa 3.60-in 4 metriyə bir mətbəxdir. Geniş mətbəxi var. Burada yenə sağ tərəfdə bir uşaq otağıdır. Burada hardasa 3.60-in 3.20-yə bir uşaq otağıdır. Normal otağıdır. Baxın, qıraqları havalanma içində yararlıdır. Yəni, böyrü başı açıqdır bu evdə. Buradan da bir geniş bir zaldır. Təxmini 380-in hardasa 750-yə bir zalıdır. Çox geniş bir zalı var. Ev sadə təmir olunub. Diqqətlə baxın. Buradan yenə bir sağ tərəfdə bir yataq otağıdır, haradasa 380-in 4 metriyə bir yataq otağıdır. Təxmini kvadrat deyirəm, az fərq eləyər. Bir yataq otağı da yenə buradadır. Burada da yenə 380-in 4 metriyə bir, bəlkə də 450-dir. Yataq otağıdır, bu da genişdir. Yəni, baxın, pəncərələrimiz açıqdır, böyrü başı havalanmadı. Yararlıdır. Dəhlizin sonunda da burada bir geniş sanuzeldir. Yəni hamamla sanitar qovşağı bir yerdədir. Bunda aksesuarları quraşdırıb təhvil verəcək evyəsi tərəfindən. Hörmətli izləyicilər, sona qədər izlədiyiniz üçün təşəkkür edirik. Allah evləri, evi olmayanlara ev qismət eləsin. Kim alsa Allah xeyrin versin.